Salam qızlar, necəsiz? İnşallah yaxşı olarsınız. Şükür mən də yaxşıyam. Biz gəlmişik McDonald's-a. Belə yoldaşım özüm üçün burger zakaz elədi. Mən də yenə Sezara bir şans vermək istədim, amma heç souza qədər ki bölüm yaxşıdır, souz bəyənmədim yəni. Demək qızlar, yağış yağdığı günlərdə çəkmişdim bu videonu. Yağış yağdığı üçün 3 gün su olmadı. Ümumiyyətlə Xırdalanda biz yaşadığımız ərazidə su problemdir. Ona görə hər yerdədir. İndi biraz suyu veriblər ki, kimin nə işi var görsün, sonra yenidən keçəcəyik. Belə, burada sizə gülümü göstərirəm. Qardaşım hədiyyə eləmişdi mənim üçün. Mən gülləri sevirəm. Sağ olsun, ad günü üçün hədiyyə eləmişdi. Bir də belə bir şey. Bilir ki, mən uşaq ruhluyam və belə şeylər xoşuma gəlir. Ev pis gündədir. Ev eşiyi demək olar ki, yəni su olmayanda, su həyatda da, su olmayanda heç nə demək olmur. Qablarımı yudum, yığışdırdım kuxnamı, sonra axşam tərəfi idi. Getdik yoldaşımla bir-iki dənə marketdən aldıq. Ümumiyyətlə, marketdə biraz ucuzdur, amma market yanı mağazinlərdə belə şeylər baha olur. Kukuruz aldım özüm üçün, belə marjını aldım, onu da yolda yemişdim. Sonra bir naturalın albalı sokunu aldım. Bir də rəfiqəm var idi, kukuruzu tərifləyirdi, dedi, al, pendirlidir, sənin də xoşuma gələcək. Amma belə endirimdə idi, bəlkə də vaxtı keçmişdi, bilmirəm. Belə turşumuşdu sanki, heç xoşum gəlmədi yəni. 1 manat idi deyəsən, səhv eləmirəmsə qiyməti. Bir də alpınqat götürdük ki, çay içək. Belə çay qoydum, çayı dəmlədim. Yoldaşım da komedixananı açdı. Mən sevmirəm komedixananı, çox absurd bəyəndim. O izləyir. Mən də belə yedim, qarğıdalı. Axşam elə olduğu kimi saxladım. Heç sərgə salmadım. Dedim, sizə kargolarımı çəkeyim, yığışdırım, sonra çəkərəm. Deməli qızlar, əslində gələk mən çatdırılma evə, gələk mən sifarişi götürəndə elə oradaca baxardım. Şəklini yerləşdirəcəm, mən sifariş verdiyim çanta hansıdır, mənə gələn çanta hansıdır. Mən də həvəslə gözləyirdim. Hələ yaxşı ki, mən onu pay almaq istəyirdim. Yaxşı ki, yəni ad gününə gedəcəydim. Yaxşı ki, ad gününə başqa bir şey yeni sifariş verib aparmışam. Demək qızlar, şəklini qoydum. Mənim sifariş etdiyim bu çantaydı. Mənə gələnsə belə bir qara çantaydı. Elə bir ki, neçə dəfə istifadə eləmişəm, rəngi qaralıqdan çıxmışdı, artıq bozarmışdı. Neysə. Geri qaytarılmaya qoydum zaten, qaytaracağım. Qaytardım da, geri ödənişi bərpa elədilər. Belə şəklamın əliyini almışam. Bu aralar moddadır, çox adam istifadə edir, mən də alıb istifadə eləmək istədim. Teksturası məndə olan mərcan rəngidir. Yəni teksturasını bəyəndim, yaxşıdır. Pis deyil. Pigmenti çoxdur, həqiqətən. Gəlib az vurasan. Belə. Videoda da heç yaxşı otaq qaranlıq görsənir, heç rəngi də tam düşməyib. Sonra Kiko'nun glossunu almışam. Onu da tələmtələsi kondisionerimizi yoldaşım sökmək istəyirdi. Ya da yoldaş. Bir də Prada'nın ətrindən aldım. Çoxdan da almaq istəyirdim o ətirdən. Axır ki aldım. Qızlar, kondisioner zaten çöl hissəsi, motor hissəsi sökülüb evə qoyulmuşdu. Sadəcə olaraq kondisionerin özü qalmışdı. İşləmirdi, həm də icazə onu yenidən qoşdurmaq, icazə almaq biraz istoriya idi. Biz də dedik ki, yeni kondisioner
alaq, oradan gətirsinlər, elə rahat qoysunlar bir yolluq. Belə. Sonra biz getdik marketə. Market alışverişi elədik. Megastore-dan. İndi aldıqlarımı sizinlə paylaşıram. Demək qızlar, qardaşım günüsüdür. Tortu sonra göstərərəm. Biz aldıqlarını göstərəm. Belə bir salfetka aldım. Belə. Salfetka neydi? Pambuka. Belə bir yoğurdunu kısaltmaq için aldım. Miskayı, krem şanti aldım. Sonra pendir aldım. Böyle çanak pendiri. Benim yoldaşım gözüsünü götürür. Biraz kuşanı malak aldım. Balaca. Böyle salfetka aldım bir tane. Yaxşı olsa yine alacağım. Sonra 2 cür belə saska aldım. Bir mangal üstüdür, bir de sonra belə bir köpüğüm. Sökün aldım. Meylandır, qatlarını aldım. Keçən səfər göstərmişdim burada. Çaşka almışdım. Kırılmıştı. O çok güzel rengi var idi. Yine ondan aldım. Bu sefer bunun üstünde ton var. Böyle. Onun için aldım. Sonra böyle bir karaleva salata aldım. Böyle. Bir tane de kapya aldım. Böyle çok böyle bir şey aldım. Sonra et aldım. Yemek yiyeceğim. Yıkıyorum. Çekek. Sonra sizle indirme düşmüştük. Sizle çok klasik götürdüm. Ben Holland pendirleriyle taklit. Süper, çok yaşam olur. Sonra böyle bir çörek götürdüm. Yoldaşıma sandviç geliyor arada. Böyle bir hazır sandviçler götürdüm. Böyle. Yani çörekten bir tane broş. Sonra kakao. Yoldaşıma için götürdüm. Biskotiksi. 2 tane de böyle var. Bir tane topum böyle sırasına. Bir de böyle. Bir de böyle çörek.